Beni biraz ondan danış. Az da olsa yaşat beni. Çok dolmuşum için için. Biraz ağlat, boşalt beni. Yaman, yaman, yaman sıkır hayat beni. Beni biraz ondan danış. Gedişindən, gəlişindən, şirin-şirin gülüşündən nə bilirsən axır, çalır, nə olar? Nə olar, mənə biraz ondan danış. Söylə, neynir can yoldaşım? Qısqancılıqdan coşum, daşım, qoy lap quru sözlənsə də, özümü itirim, çaşım, ona biraz. Ona biraz yaxınlaşım. Nə olar? Nə olar, mənə biraz ondan danış. Bilirəm, dostum. Deyəcəksən, nə danışım ondan sənə? Deyəcəksən, o səni artıq unudub. Başqasını özünə yar edib. Nə mənim adımı çəkir, nə də məndən danışır. Nə də məni görməyə gəlir. Deyəcəksən. Nə danışım ondan sənə?